Hər vaxtınız xeyir olsun dəyərli Zəka Tekstil izləyiciləri. Mağazamıza Dokko brendindən olan pastel yataq dəstləri daxil olmuşdu. Məhsulumuz jakart sətinlərdir. Həm sadə versiyaları, həm də üstü güllü versiyaları mövcuddur. Güllü desenləri mövcuddur. Məhsulumuz yalnız taxt üçündür. Ölçülərimiz Avropa sayağıdır. Prostinlərimiz 2.42-60, yorğan üzümüz 2-nin 2.20-yə, yastıq üzümüz 2 ədəd 50-70, 2 ədəd isə 70-in 70-ədir. Məhsullarımız 100% Türkiyə istehsalıdır. Yeni döndük Türkiyədən. Dönərkən bu gözəl məhsulları sizlər üçün seçib gətirdik. Məhsullarımızı əldə etmək üçün ünvanlarımıza yaxınlaşırsınız. Ünvanlarımız Sədərək Ticarət Mərkəzi, Şirinyat Bazarı sıra 17, dükan 61-də bir mağazamız. İkinci mağazamız sıra 14, mağaza 38 40-da. 050 551 97 37 ilə əlaqə saxlayaraq məhsulları onlayn şəkildə əldə edə bilərsiniz. Qiymətlərlə bağlı suallarınız WhatsApp-ımızla əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm.